Ermənistan mediasında Azərbaycanla yanaşı Rusiya və İranın da Avropa İttifaqının Ermənistandakı müşahidə missiyasının çıxarılmasını istəməsi ilə bağlı xəbərlər yayılıb. Rəsmi Bakının bu məsələdə mövqeyi missiyanın bölgəyə yerləşdirildiyi gündən bir mənalıdır. Üçüncü tərəflərin regiona cəlb olunması əlavə təhdid yaratmaqla yanaşı problemlərə yol açır. Rusiya tərəfi də sözü gedən missiyanın bölgədə kəşfiyyat işləri həyata keçirdiyini, əldə etdiyi informasiyaları qərbə ötürdüyü barədə dəfələrdən açıqlamalar verib. Ekspertlərin sözlərinə görə hazırda Avropa İttifaqı müşahidə missiyasının fəaliyyətinə ehtiyac yoxdur. Bu səbəbdən onların missiyalarının həmin ərazidə fəaliyyətini dayandırması tələbi doğru qərar hesab olunur. Azərbaycanla Ermənistan arasında sərhədlərin delimitasiyası və sərhəd təhlükəsizliyi üzrə komissiyanın əldə etdiyi nəticələr mövcuddur və bu nəticələr konstruktiv yolla əldə olunmuşdur sərhəd istiqamətində. Delimitasiya ilə bağlı əsasnamə müəyyənləşdirilib və əgər Bakı ilə İrəvan arasında sərhəd təhlükəsizliyi istiqamətində bir yekun sənəd ortaya çıxırsa, burada mülki missiyanın heç bir xidmətlərindən istifadə etməyə də gərək yoxdur. Müşahidə missiyasının vəzifəsi bölgədəki təhlükəsizlik vəziyyətini izləmək və gərginliklərin artmasının qarşısını almağa çalışmaqdır. Onlar münaqişə potensialı olan sahələrdə vəziyyəti qeydə alır və analitik məlumatlar təqdim edir. Amma nədənsə qrup Ermənistan tərəfi atəşkəs rejimini pozduğu və prosesi təksib etdikləri zaman bu vəzifə səlahiyyətlərindən istifadə etmirlər. Bir sözlə, missiya rəsmi İrəvanın oyunlarına göz yummaqla iki tərəfli rol oynayır. Paşinyan hər dəfə atəşkəs pozulanda Azərbaycan tərəfinə təklif götürür ki, bir komissiya yaradılsın. Yəni, çox maraqlıdır, məsəl üçün, necə ola bilər ki, həm təksib eləyirlər, atəşkəsin pozulmasını təksib eləyirlər, həm də komissiyanın yaradılmasını istəyirlər. Demək ki, burada bir oyun var və hesab edirəm ki, Azərbaycan tərəfi bu oyunların heç birinə getmir və getməməkdə doğru qərar verir. Ümumiyyətlə, bu tip komissiyanın yaradılması Azərbaycanın istəmədiyi, arzulamadığı ATƏT Minsk qrupunun yenidən canlanmasına gətirib çıxardır. Ona görə də hesab edirəm ki, indiki mərhələdə Azərbaycan tərəfinin ümumiyyətlə o missiyanın oradan ləğv edilməsini, ümumiyyətlə oradan çıxarılmasını tələb etməsi doğru yanaşmadır. Missiyanın fəaliyyətinə ehtiyacı olmadığını nümayiş etdirən geniş miqyaslı məlumat kampaniyaları təşkil edilməklə də beynəlxalq ictimaiyyətin diqqəti bu məsələyə yönəldilə bilər. Bundan başqa qrupun fəaliyyətinə davam etdirmək əvəzinə rolunu dəyişdirmək və ya yenidən formalaşdırmaq, hətta bölgədəki təhlükəsizliyi təmin edən yeni beynəlxalq təhlükəsizlik modellərinin qurulması da mümkün həll yollarından biridir.